Şəhid Şah Murad Natiqoğlu İskəndərov 17 dekabr 1996-cı ildə Şamaxı rayonunun Göylər kəndində anadan olub. 2003-cü ildə Əlisuvar Məmmədov adına bir sali Göylər kənd məktəbinə daxil olmuşdu. Məktəb illərindən idmana marağı olan Şah Murad məktəbin Güləş Dərnəyinə yazılmış, rayon və respublika səviyyəli yarışlarda fərqlənmişdi. O, 9-cu sinifi başa vurduqdan sonra öz istəyi ilə Şamaxı Humanitar Kollecinin fiziki tərbiyə müəllimliyi ixtisasına daxil olmuş, 28 iyun 2016-cı il tarixində əla qiymətlərlə məzun olmuşdu. Elə həmin ilin iyul ayında quru qoşunlarının ən sayılı hərbi hissəsində hərbi xidmətə yollanmışdı. Nümunəvi hərbi xidmət də fərqləndiyi üçün həmin dövrdə valideynlərinə təşəkkürnamə göndərilmişdi. Hərbi xidməti başa vurduqdan sonra Göylər kəndinə qayıdan Şah Murad bir müddət sonra Türkiyə Respublikasına getmiş, bir ay müddətində kurslarda iştirak etmişdi. İştirak etdiyi kursları başa vurduqdan sonra yenidən Azərbaycana qayıtmış və ixtisasına uyğun olaraq özəl peşə fəaliyyəti ilə məşğul olmuşdu. Azərbaycan ordusunun əsgəri olan Şah Murad İskəndərov 29 sentyabr 2020-ci ildən Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsində savaşıb. Şah Murad Suqovuşan uğrunda gedən döyüşlərdə iştirak edib. O, daha sonra Ağdərə istiqamətində gedən döyüşlər zamanı 16 oktyabrda başından ağır yaralanıb və 32 gün xəstəxanada müalicə alsa da 17 noyabr tarixində şəhadətə qovuşub. Üç qardaşdan ortancılı olan Şah Murad nişanlı idi. Məsələ vətən olunca nişanlı Şah Murad şəxsi həyatını arxa plana keçirdi. Vətənin dar günündə onun harayına çataraq şəhidliyi məqamını ucaldı. O, öz həyatını vətənə qurban verərək bizlərin yaşamasına qarant oldu. Şəhid Şah Muradın adına doğulduğu Göylər kəndində atası Natiq kişi tərəfindən ərsəyə gələn bulaq onun ölümsüzlüyünə bir ölümsüzlük daha qatdı. Su həyatdır. Şah Murad Natiq oğlu həm şəhid canı ilə, həm də ehsanı olan bulağı ilə insanların həyatına bir həyat da qatdı. Adı illər boyu yaddaşlarda qalacaq olan bizlər yox, şəhidlərimizdir. Azərbaycan ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılıb və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Respublika Prezidenti İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Şah Murad İskəndərov ölümündən sonra vətən uğrunda medalı ilə təltif edildi. Azərbaycan ərazilərinin işğaldan azad olunması zamanı döyüş tapşırıqlarını uğurla yerinə getirdiyinə, düşmənin əsas qruplaşmalarının məhv edilməsi ilə qoşunların döyüş qabiliyyətinin saxlanılmasında fərqləndiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 18 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Şah Murad İskəndərov ölümündən sonra cəsur döyüşçü medalı ilə təltif edildi. Azərbaycan Respublikasının Suqovuşan kəndinin işğaldan azad edilməsi uğrunda aparılmış döyüş əməliyyatlarında iştirak edərək igidlik və mərdlik nümunəsi göstərdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 24 iyun 2021-ci il tarixli sərəncamına əsasən Şah Murad İskəndərov ölümündən sonra Suqovuşanın azad olunmasına görə medalı ilə təltif edildi. Sən hər bir azərbaycanlının fəxrisən, uca məqamında nur içində yat. Şəhid İskəndərov Şah Muradın adına Qobustan rayon Zənci kənd ümumi orta məktəbində sinif otağı açıldı. Hoş gəlmişsiniz. Bu günləri bizim şəhidə otağının açılışı günüdür. Hamısı o Thank you.
iştirakçılarını salamlayıram ve şehit uşaqlarının kardeşi olarak bütün şehit ailelerinin karşısında baş eğirəm, şehitlerimizin karşısında baş eğirəm ve her birinizin minnettarlığımı bildirirəm bu tedbiri için. Şehitlerimize gösterilen bu kayırlaya göre her birinizin teşekkür edirəm, minnettarım. Düşünsünüz, təhsil şöbəsinin parazit məsələsi Kənan Rəhbəyli. Mən də üçüncə rayon təhsil şöbəsinin rəhbəli yardımdan söz minnətdarlığımı bildirirəm. Bugün iştirakına yığıldığımız Şahmurad İskəndərov sınıfların açılış mərasimidir. Valideynlər iştirak edir, burada kardeş iştirak edir, yoldaş, dost iştirak edir. Hər bizə can sağlığına, o şəhərlərin qarşısında baş əyirik. Allah onlara rəhmət eləsin. Biz elə bir tarix yaşadık ki, 44 günlük zəfər yolu keçdik. Bu zəfər yolunda Cənab Ali Başkanından İlham Əliyevin dəmir yumruğu ətrafında sıx birləşdik. Və bunun bariz nümunəsidir ki, bugün qəlbə sevinci yaşayırıq. Bayraq Şahinevi çox qürurla qeyd elədi ki, qarşıdan zəfər bayramı gəlir. Biz o bayramı çox qürurla qeyd edirik. Bir daha bayram vaxtını təbrik edirəm. O bayram bu şəhərlərin hesabına yarandı, o alındı. Allah bütün şəhərlərimizə rəhmət eləsin. Onların qarşısında baş əyirik. Hər zaman borcumuzdur. Arzu edirəm ki, burada oturan şahidlər də öz təhsilləri ilə, müəllimlər də, dərs demələri ilə bu şahidləri biz Şahmurad kimi cəsur döyüşçü yetişdirək. Vətənin bir daha dara düşməsin. Əgər dara düşərsə, bilər ki, bizim Şahmurad kimi qeyrətli olanlarımız var. Çox sağ olun, təşəkkür edirəm. Baba, bu gün zəfər bayramımız. Heç vaxt yerdə qalmayacaq axıdılan qanlarımız. Düşmənlərdən təmizləndi dədə, baba torpağımız. Canlarını fəda edən şəhidlərin ruhu şaddır. Xəbər olsun mübarizə, Qarabağ artıq azaddır. Məhv elədi düşmənləri dastan yazdı, şanlı ordu. Xocalıda öldürənlər hər can üçün hesab sordu. Baxın görün 30 ildir, neçə oğul şəhid oldu. Cənnətdədir onlar bir gün, şəhidlik ən ucaqdır. Deyin Polat Həşimova, Qarabağ artıq azaddır. Qarabağ türk torpağıdır, yenə elə qalacaqdır. Qarabağa göz dikənin başlarından olacaqdır. Şanlı ordu yenilməz, daim zəfər çalacaqdır. Qarabağ Azərbaycandır, gerisi cəfəngiliyyətdir. Şəhidlərim, qazilərim, Qarabağ artıq azaddır. Tarixdir, qayıtdı uşa, zəfərin mübarək sənin ay vətən. Gedən hər oğulla avardı səfın. Verilən qərarların dərdin əlacın. Füzuli qalın dərdinə, bu xalq bərərlərin hər zəfərinə. Murov zəncivan xudafərinə, səfərin mübarək sənin ay vətən. Həm sevinç, həm gedən, həm bərərlənin. Ordunla elmədin, qamətin gədin. Şanlı tarix yazdı qazin şəhidin. Hünərin mübarək sənin ay vətən. Vətən bağı al əlvandır, yox içində xarı bülbül. Mən ağabəyim ağa, Qarabağ xanı İbrahim xanın qızı. Öz xoşbəxtliyimi xalqın vətənin mənafeyi Qarabağ xanlığı uğrunda qurban vermişəm. Vətəndən uzaqda İran sarayında yaşamışam. Vətən həsrəti bir an belə canımdan çıxmadı. Şuşadakı bağ kimi bir bağ saldırıb adını Vətən bağı qoydum. Amma bu bağın Şuşadakı bağdan bir fərqi var idi. Orada xar bülbül bitirdi, burada isə yox. Ümid etdim ruhum bir gün azad quş olub, o qayalıqlardan uçacaq. Bülbül olub bir günün köksünə sancılacaq. Bugün könlüm şahdır, çünki ruhum azaddır. Vətən bağı al əlvandır, ətrin gəlir xarı bülbül. Nə mən olaydım ilahi, nə bu aləm olaydı, nə ah olaydı, nə əfsus. İbrahim o zəfərə cığır asan ilk şəhidi. Mən Pora Taşınoğlu savaşın ilk şəhidi kim var? Mən polkovnik Qırmızıyev general Pora Taşınoğlu birinci ruh xəttə şəhid olmuşam. Mən Cəhrayət Dövlətzadə, ki qəhrəman generalımız Polat Həşimovun qisasını almış, erməni generalını əli ilə boğaraq öldürən şəhidəm.